Salam əziz şahidlər. Sizinlə bu gün yenə də mən Hamlet Əliyev, Bakı Modern Məktəbinin tarix müəllimi. Bugünkü bizim mövzumuz 18-ci əsr Azərbaycan tarixinə həsr edilmişdir. Bildiyiniz kimi, Azərbaycan tarixinə nəzər yetirsək, bizim bölgəmiz həmişə öz xambal mənbəyi ilə, strateji coğrafi mövqeyi ilə, təbii sərvətləri ilə həmişə güclü qonşu dövlətlərin diqqətini özünə cəlb etmişdir. Belə dövlətlərdən biri də bizim şimal qonşumuz Rusiya dövləti idi. Hələ 9-cu əsrdən etibarən Azərbaycan torpaqlarına ilk yürüşlər edən ruslar o dönəm əsas məqsədləri Azərbaycan torpaqlarını qarət etmək idi. Lakin 18-ci əsrdən bu məqsəd dəyişdi. Onların artıq məqsədi Azərbaycan torpaqlarını işğal etmək idi. XVIII əsrin əvvəllərində Rusiyanın Osmanlı İmperiyası ilə apardığı müharibədə məğlubiyyətə uğraması onun bəzi planlarını dəyişməli oldu. Belə ki, Rusiya şərq ölkələri ilə birbaşa əlaqə saxlamaq üçün Qara dəniz hövzəsinə çıxa bilmədi və bunun üçün bu istiqamətdə yeni bir bölgə Xəzər dənizi hövzəsini ələ keçirməyi planlaşdırdı. Və bu siyasəti həyata keçirmək üçün Rusiya aktiv şəkildə hazırlaşmağa başladı. Beləliklə, Rusiya dövlətinin Xəzərlə bağlı hansı planları var idi? Bu planları həyata keçirmək üçün hansı addımlar atıldı? 18-ci əsrin əvvəllərində Azərbaycan Səfəvilər dövləti dərin siyasi və iqtisadi böhran keçirdi. Xəzinə boşalmış, vergilər artırılmış və nəticədə ölkənin hər yerində xalq üsyanları qalxmışdı. Səfəvilər dövlətində mərkəzi hakimiyyət zəifləmişdir. Səfəvilər dövlətinin zəifləməsi qonşu güclü dövlətlərin Azərbaycana olan diqqətini artırdı. Səfəvi dövlətinin ağır günlərində Şah Sultan Hüseyn Rusiya dövləti ilə yaxınlaşmağa qərar verdi. Bu məqsədlə 1713-cü ildə dostluq və ticarət müqaviləsi bağlamaq üçün Peterburqa nümayəndə göndərdi. Səfəvi dövlətinin Rusiyaya müraciəti 1. Pyotrun şərqlə bağlı işğalçılıq siyasətinin fəallaşdığı dövrə təsadüf edirdi. Lakin 18-ci əsrin əvvəllərində Rusiyanın İsveçlə uzun sürən şimal müharibəsini aparması bu siyasətin həyata keçirilməsinə imkan vermədi. Bu səbəbdən Rusiya şərqlə bağlı siyasətində əsas istiqamət kəşfiyyata verdi. Bu dövrdə hakimiyyətdə olan Rusiya çarı 1. Pyotr Xəzər dənizinin qərb sahillərini öyrənmək məqsədi ilə Səfəvi dövlətinə özünün yaxın adamlarından birini Artemi Valinskini göndərdi. Elçi kimi İsfahana yola düşən Artemi Valinskiyə 1. Pyotr eyni zamanda xüsusi və gizli göstərişlə verilmişdi. Karvan yollarını, bu yollar boyunca süvari qoşunlar üçün vacib olan otlaqların olub-olmamasını müəyyənləşdirmək, yerli qoşunların müdafiə qurğularının vəziyyətini öyrənmək, bölgədə yaşayan yerli xristianlarla əlaqə yaratmaq, Rus ticarətinin inkişaf etdirilməsi imkanlarını öyrənmək. Artemi Valinski burada olduğu müddət ərzində 1. Pyotrun bir sıra məxfi göstərişlərini yerinə yetirməyə çalışdı. O, dövlət üçün bir sıra məlumatlar topladı. Eyni zamanda o, Şirvanda illər ərzində ticarət edən Rus tacirlərinin ticarət məsələlərini qaydaya salmağa çalışdı. 1. Pyotrun bu sahədəki tədbirlərindən biri Xəzərin qərb sahillərini topografik baxımından dəqiq öyrənməkdən ibarət idi. O, bu məqsədlə Xəzər dənizinə ekspedisiya göndərdi. Dövrün səviyyəsinə uyğun tərzdə aparılan tədqiqat işləri nəticəsində tərtib olunmuş xəritəyə əsasən Xəzər dənizinin bütün qərb sahilləri dəqiqliklə köçürülmüş, sahil sularının dərinliyi və dənizdəki su axınının istiqaməti, limanlar, buxtalar, sualtı qayalar öyrənilmişdir. Bakı körfəzində ekspedisiya üzvləri 3 ada müşahidə etdilər. Bu adalardan ikisi öz görüntüsünə görə Baltik dənizindəki Revelin yaxınlığındakı 2 adanı Narginni və Wulfu xatırladırdı. Buna görə də ekspedisiya həmin adaları Narginni və Wulf adı ilə xəritəyə saldı. Üçüncü adaya onlar Peşçənli, yəni Qumlu adını verdilər.
Xəzər dənizinin Azərbaycan sahillərini öyrəndikdən sonra ekspedisiya cənub istiqamətində irəliləyərək dənizin Astrabad körfəzinə dək sahillərini də xəritəyə əlavə etdi. Birinci Pyotrun hazırladığı hərbi yürüşlə bağlı bir sıra tədbirləri vardı və bu tədbirlərdən biri də Şirvanda Rus konsulluğunun açılması idi. Lakin Şah hökumətinin qəti etirazı buna imkan vermədi. Uzun mübahisə və götür-qoydan sonra Rus tazirlərin əksəriyyətinin arzu və marağı nəzərə alınaraq Şamaxıda Rusiya konsulluğunun açılması qərara alındı. İstanbulda Hacı Davudla Sultan 3. Əhməd arasında aparılan danışıqlar 1. Pyotr hökumətinin xeyli narahat edildi. Şirvana Osmanlı qoşunun yeridilməsi təkcə Rusiyanın cənub sərhədlərini təhlükə altına salmırdı. Bu, eyni zamanda onun şərq ticarətinə də ağır zərbə indirə bilərdi. Bütün bunlar 1. Pyotrun xərəzsahili vilayətlərə hazırladığı yürüşü tələsdirməyə vadar etdi. 1. Pyotr Şirvanda qalxan xalq azadlıq hərəkatını boğmaq, güya Səfəvi şahına bu işdə kömək etmək üçün bu ərazilərə yürüş etməkdə qərar verdi. Rusiya imperatorun şərq siyasətində şimal-şərqi Azərbaycan mühüm əhəmiyyət kəsb edirdi. Hətta Şirvan üsyanından əvvəl Peterburqda qarşıdakı yürüş barədə tərtib olunmuş sənədlərdə bu yürüş Şamaxı ekspedisiyası adlanırdı. Şirvan üsyanı qələbə çaldıqdan sonra 1. Pyotr həm yürüşün adını, həm də istiqamətini dəyişdirməli oldu. 1. Pyotr ehtiyatlanırdı ki, Səfəvi dövlətində mərkəzi hakimiyyətin zəifləməsindən istifadə edən Osmanlı imperiyası Cənubi Qafqaza qoşun yeritməklə bu yerləri alar və beləliklə Rusiyanın Qafqaz siyasətinin həyata keçirilməsinə mani olar. Ona görə də yürüş yubadıla bilməzdi. Bu zaman Səfəvilərin paytaxtı İsfahan şəhəri üsyançı Əfqanlar tərəfindən ələ keçirildi. Peterburqda bu xəbər çox yaxşı qarşılanmadı və 1. Pyotr tələsik surətdə Xəzərsahili vilayətlərə yürüşə başlamaq qərar verdi. Çünki onlar ehtiyat edirdilər ki, birdən bu bölgələri onlardan əvvəl Osmanlılar ələ keçirər. Qəti addım atmazdan əvvəl 1. Pyotr Xəzərboyu əyalətlərin sakinləri arasında yürüşün səbəbini doğrultmaq məqsədi ilə 1722-ci ildə bəyannamə çap edib, xüsusilə Rus ordusunun hərəkət edəcəyi istiqamətdə yerləşən şəhər və kəndlərə göndərdi. Bəyannamədə yürüşün əsl səbəbi, mahiyyəti ört basdır edilir və göstərilirdi ki, Rus ordusunun bu yürüşdə məqsədi Şirvan üsyanı zamanı Şamaxıda qətl və qarətə məruz qalmış Rus tazirlərinin intiqamını almaq, abilə Rusiya dövlətinin dostu olan Səfəvi şahına qarşı qalxan üsyancılara, xüsusilə Hacı Davud və Sulxay xana cəza verməkdən ibarətdir. 1. Pyotr bəyannaməsində həmsinin yerli əhaliyə əminəmanlıq da vəd edirdi. Bəyannamə Azərbaycan dilində çap olunmuşdu. Öz var dövlətini, mövqeyini itirməkdən ehtiyat edən bəzi feodallar 1. Pyotrun bəyannaməsinə müsbət münasibət bəslədilər. 1. Pyotrun ölkəmizlə bağlı həyata keçirdiyi tədbirlər sırasında ən təhlükəlisi ermənilərin Azərbaycan torpaqlarına köçürülməsi planı idi. Belə ki, məhz 18-ci əsrin əvvəllərində ermənilərin Azərbaycan torpaqlarına köçürülməsi məsələsini ilk dəfə bu ideyanı 1. Pyotr vermişdir. Ermənilərin Azərbaycan torpaqlarına köçürülməsi gələcəkdə Azərbaycanda fazilələ yol açacaq. Beləliklə, 1. Pyotr Azərbaycan torpaqlarına yürüş etməyə qərar verdi. 1. Pyotrun Xəzərsahili vilayətlərə yürüşü nə zaman baş verdi? Yürüş necə həyata keçirildi? Səfəvilər dövlətinin vəziyyəti necə oldu? Osmanlı dövləti bu hadisəyə müdaxilə edəcəkmi? Bu və digər sualların cavablarını siz bizim növbəti dərsimizdə tapa bilərsiniz. Hələlik, sağ olun.